İsmailin icra hakimiyyəti ilə bağlı bir deməli material var, dəyərli izləyicilər. Həmkarımız Elnuri Abuşova bu görüntüləri İsmaillıda lentə alıb. Ümumiyyətlə, Azərbaycanın bir çox bölgələrində icra başçılarının başı elə işlərə qarışır ki, belə deyək, dövlət atributları, digər məsələlər yaddan çıxır, hətta ümumiyyətlə bəlkə də unudulur. Bu görüntülər də İsmaillıda çəkilib və indi həmin görüntüləri ekranlarınızda görəcəksiniz. Deməli, dövlət bayrağının, həmçinin ümumi lider Heydər Əliyevin fotosu əks olunan, belə deyək də, bir lövhə var və o lövhə elə bir vəziyyətdədir ki, ümumiyyətlə, dövlət bayrağının rəngləri tamamilə fərqlidir və orada da gün ərzində xeyli sayda turistlər gəlir, gedir. Yəni, o turist bilmir ki, yəni, anlaşılmaz qalacaq turist çünki o Azərbaycana gəlmişdir, yoxsa başqa bir ölkə idi və görüntüləri səsli şəkildə izləyək. Belə deyək, diqqətimi bu foto cəlb elədi diqqətimi. Bayaqdan da neçə ölkənin turistlərini yola salmışıq, belə görüşmüşük onlarla daha doğrusu. Özbəkistandan var idi, İsraildən var idi, Rusiyadan var idi, hələ ki rast gəldiklərim. Yəni, gəlib bunun qarşısından keçirlər bu böyük bir lövhənin, tablonun. Məncə, bura illər əvvəl qoyulub. Artıq görürsünüz, bayrağın rəngi də solub, fotonun rəngi də solub. Bizim o bayrağımız yaşıl və qırmızı rəngdən ibarətdir. Amma burada sarıdır. Gələn qonaqlarda çaşqınlıq yarana bilər. Məncə, İsmailli rayon icra hakimiyyəti bu lövhəni deyək, tablonu deyək, dəyişsə çox yaxşı olar. Dəyişikliyə ehtiyacı var. Bizim bayrağımız yaşıla çalan, nə bilim, sarıya çalan rəngdə deyil də. Bizim bayrağımız göy, qırmızı və yaşıl rənglərdən ibarətdir. Biraz belə deyək də, biraz diqqət, sadəcə biraz diqqət, biraz da məsuliyyət. Dəyərli izləyicilər, görüntülər ortadadır və İsmailin icra başçısı Nahid Bağırov, bu həmin icra başçısıdır ki, necə deyərlər, qırxı çıxmamış hələ töhmət almışdı və görünür həmin töhmətdən nəticə çıxarılmayıb. Və həmin bu lövhənin qarşısında da hansısa bir tikinti həyata keçirilir. İndi biz bilmirik, o tikinti hansısa şirkətə məxsusdur, bəlkə kiminsə evidir, bəlkə obyektidir. Ancaq çox böyük bir biabırçılıqdır. Belə bir hal illər öncə Sabirabadda olmuşdu, mən lentə almışdım, o məsələ həllini tapdı. Ancaq yəni, əgər hər şeyi, yəni İsmaillidə olan problemi əgər Bakıdan gedən bir jurnalist görürsə, İsmailliyə rəhbəri, yəni İsmaillinin icra hakimiyyətinə rəhbərlik edən şəxsin də bu məsələdə məsuliyyətli davranmağı lazımdır. Yəni, belə deyək ki, ümumiyyətlə, burada təkcə lövhə məsələsi deyil, dövlət atributları, digər məsələlər xüsusilə elə bölgələrdə, çünki turistlərin ən çox axın elədiyi bölgə oradır. Yəni, Bakıya gələn turistlər, belə deyək, aeroportu görürlər, oradan da sonra hansısa nəqliyyat vasitələri ilə bölgələrə üz tuturlar və bu çox böyük bir biabırçılıqdır. Ümid eləyək ki, Nahid Bağırov bu dəfə töhmətlə canını qurtara bilməyəcək.